Bakıda əcnəbi sahibkar qarət olunub. Hadisə Səbail rayonunda baş verib. Sahibkar Pakistan vətəndaşı 44 yaşlı Ali Şaqar Basirat ərizi ilə polisə müraciət edərək bildirib ki, gecə saatlarında o icarəyə götürdüyü hostelə tanımadığı 4 nəfər yer üçün müraciət edib. Söhbət zamanı həmin şəxslərdən biri Ali Basiratdan içmək üçün su istəyib. Sahibkar onlara su vermək üçün hostelin mətbəxinə keçərkən həmin şəxslər ona məxsus içərisində 3000 dollar olan çantanı götürüb qaçıb. Ali Basirat həmin şəxslərdən birini yaxalayaraq polisə təhvil vermək istəyərkən həmin şəxs sahibkarın əlini dişləyərək ərazidən uzaqlaşıb. Hüquq mühafizə orqanları əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən şəxslərdən birinin Şamaxı rayon sakini 26 yaşlı Hafiz Habiloğlu Əsgərov olduğu müəyyənləşdirilib. Digər 3 nəfərin də axtarışları davam etdirilir. Bakı metrosunda cibgirli edən qadın saxlanılıb. Binəqədi rayon polis idarəsi 5-ci polis bölməsi və metropolitendə polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Azadlıq prospektində Bakı şəhər sakini Əsgərovun içərisində 300 manat, 1000 ABŞ dolları və sənədləri olan pul qapısını oğurlamaqda şübhəli bilinən paytaxt sakini Quliyeva saxlanılıb. Faktla bağlı araşdırma aparılır.